Bir quldur adam vardı, qoçu bir adam. Vurub dağıdan adamlardan biri. Günahla məşhur olan adamlardan biri. Yaxında onun barəsində mən gördüm, yazmışdılar. Çox danışıblar onun barəsində. Pisliklərlə tanınmış adam idi. Yazırlar ki, iki yaxşı xüsusiyyəti var idi. Bir nə qədər də günahkar olsa İmam Hüseyin qapısından əl çəkmirdi. Məhərrəm gələndə axır İmam Hüseyin əzasında iştirak edirdi. Əlaqəsini İmam Hüseyinlə kəsməmişdi, nə qədər günahı da olsaydı. İkincisi, bunda mərdlik var idi. Adamda mərdlik yaxşı şeydir. Adam günahkar olar, namərd olmaz. Adam mərd adamdırsa, inanın ki, mən öz şəxsi qənaətimi deyim sizə ki, mərd adamlar bəlkə qorxuram deyəm 100%, 99% axırda Allah əllərindən tutur. Nə günahın sahibi olurlarsa olsunlar, mərdliyi saxlaya bilibsə, ruhunda mərdlik, kişilik varsa, o onun əlindən tutacaq, mütləq tutacaq.